Ermənistanın Qarabağın müstəqilliyini tanıması ilə bağlı açıqlamalar təhlükəlidir və müharibə səbəbidir. Bunu Ermənistan baş nazirinin vəzifəsini icra edən Nikol Paşinyan ictimai televiziyanın efirində seçkilərlə bağlı keçirilən debatda deyib. Paşinyan rəqiblərinin Ermənistan hökumətinin 44 günlük müharibə zamanı Qarabağın müstəqilliyini tanımaması ilə bağlı ittihamlarına cavab verib. Çox maraqlı vəziyyətdir. Bizi qınayırlar ki, mənim dediyim artsaq Ermənistandır ifadəsi müharibəyə təhrik etdi. Amma indi həmin adamlar soruşur ki, niyə artsaqı tanımırıq? Onlara görə ki, əgər o cümlə müharibəyə gətirib çıxarmışdısa, artsaxın tanınması müharibəyə səbəb olmayacaqdı. Bugün də tanınma məsələsini təkrarlamağa davam edirlər. Hesab edirəm ki, bu mövqe müharibəyə gətirib çıxaracaq deyə Paşinyan qeyd edib.